Salam. Bugünkü video daha çox idman həvəskarlarının və döyüş növləri ilə məşğul olan idmançıların marağına səbəb olacağından əminəm. Odur ki, videonu sona qədər izləyin və kanala abunə olmağı unutmayın. Bildiyimiz kimi, insan orqanizmi çox qəlizdir. Hansı ki, hər bir orqanın öz spesifik funksiyaları var. Bunlardan ən vacib olanı və eyni zamanda ən çox zərər görə biləni isə qaraciyərdir. Qaraciyərə doğru gələn zərbə çox təhlükəli ola bilir. Çünki istənilən adam fiziki hazırlığından asılı olmayaraq bu zərbə qarşısında acizdir. Bəs niyə bu belədir? Gəlin birlikdə araşdıraq. Əgər siz də hansısa əlbəyaxı döyüş növlərindən biri ilə həvəskar və ya professional şəkildə məşğul olmuşsunuzsa, 100% bilirsiniz ki, qaraciyərə gələn zərbələr çox təhlükəli olur. Hətta idmançı nə qədər də fiziki dözümlü olsa da bu ağrıya dözmək mümkün deyil. Bu zərbə ilə istənilən boksçunu nokauta göndərmək olar. Zərbəyə məruz qalan insan isə bir anın içində əyilərək nəfəs kəsintisi və şiddətli ağrılar hiss edir. Ancaq qaydalara əsasən verilən 10 saniyəlik möhlət idmançının özünə gəlib döyüşü davam etməsi üçün kifayət etmir. Daha dəqiq və daha güclü zərbə isə idmançının huşunu itirməsi ilə nəticələnə bilər. Sözsüz ki, bütün orqanlarımız həyati vacibdir. Çünki istənilən orqanın biri ilə problem olarsa, bu dərhal sağlamlığımızda özünü biruzə verəcəkdir. Ancaq qaraciyər yerinə yetirdiyi vəzifələrin sayını nəzərə alsaq, onun üzərinə daha çox yük düşür. Təsəvvür edin ki, ancaq bu orqan tək başına 500-dən artıq funksiyanı yerinə yetirir. Qaraciyər hətta bir neçə saatlıq da olsa fəaliyyətini dayandırsa, insan intoksikasiya nəticəsində öləcək. Bildiyimiz kimi, qaraciyər insan orqanizmində ölçülərinə görə ən böyük orqandır. Çəkisi təxminən 1,5 kg, ölçüsü isə futbol topunun yarısı boyda olur. Onun əsas vəzifəsi qanımızın filtrasiyasıdır. Yəni, qana daxil olan hər cür zərərli və yad maddələrə zərərsizləşdirməkdə bizə kömək edir. Eyni zamanda zəhər, toksidlər və allergenləri zərərsiz edir və orqanizmdən rahat ifraz ola bilən maddələrə çevirir. Bundan əlavə, məhz qaraciyər qandakı şəkəri qlukozaya çevirir və öd ifraz edir, hansı ki, bunsuz qidalarımızı həzm edə bilməzdik. İnsan orqanizmində regenerasiya olunmağı bacaran yeganə orqan qaraciyərdir. Yəni, zədələndikdə və ya bir hissəsi kəsildikdə tədricən özünü bərpa etməyi bacarır. Hətta qaraciyərin 80%-i bədəndən xaric olduqda belə, o öz funksiyalarını yerinə yetirməkdə davam edəcək və sağlam həyat tərziniz varsa, düzgün qidalanırsınızsa, tədricən tamamilə bərpa olunacaq. Ancaq bu orqan heç də zərbə qəbul etmək üçün yaradılmayıb. Bəs belə bir zərbə alan insanla nə baş verir? Dediyimiz kimi, qaraciyər insan orqanizmində filtr rolunu oynayır. Elə isə təsəvvür edin ki, avtomobilinizdə hava filtrini bağlasaz nə baş verir? Əlbəttə ki, maşın əvvəlki gedişini itirəcək. Eyni zamanda insan orqanizmində filtrin bağlaması təsirsiz ötüşməyəcək. Hətta döyüş zamanı başdan aldığınız zərbəyə tab gətirmək mümkündür. Ancaq qaraciyərlə bu mümkün deyil. Qaraciyəri çox plastik bir orqan kimi hesab etmək olar, çünki aldığı zərbələr nəticəsində kəskin dəyişiklikləri müşahidə etmək olur. Yəni, qaraciyərin zərbə aldığı hissə zərbə nəticəsində yığılır və bu təzyiqi azaltmaq üçün orqanın əks tərəfi şişməyə başlayır. Zərbə çox güclü olarsa qaraciyəri tamamilə dağıda bilər. Çoxlu sayda sinir lifləri ilə əhatəli olan qaraciyər qeyri-ixtiyari hərəkətlərimizə cavab verən vegetativ sinir sistemi ilə birbaşa əlaqəlidir. Yəni, zərbə nəticəsində qaraciyərdən beynə siqnal ötürülür və daha sonra orqanizm müəyyən bir şəkildə reaksiya verir. İnsan kəskin ağrılar hiss etməyə başlayır. Qan damarları genişlənməyə, təzyiq azalmağa, ürək döyüntüsü isə zəifləməyə başlayır. Beyinə qan təchizatını normada saxlamaq məqsədi ilə insan horizontal şəkildə qalmağa başlayır. Bütün bu proseslər vegetativ sinir sisteminin təsiri altında qeyri-ixtiyari baş verir. Yəni, insan tərəfindən idarə olunmayaraq. Ona görə də ağrıların azalması üçün sadəcə vaxt lazımdır. Qaraciyər insan orqanizmində belə reaksiya verən tək orqan deyil, ancaq o digərlərindən fərqli olaraq heç bir sümük və qabırğa tərəfindən qorunmur. Ölçülərinin böyük olması isə zərbəni endirən adamın işini asadlaşdırır. İnanıram ki, bu məlumatları ancaq fərzi olaraq öyrəndiniz və heç kəsə belə bir ağrıları keçirtməsini arzulamıram. Əgər sizin də bu mövzu haqda bir əlavəniz varsa, mütləq bunu şərh bölməsində qeyd edin. Bugünlük bu qədər. Gələcək videolarda xəbərdar olmaq üçün kanala mütləq abunə olmağı unutmayın. Özünüzü qoruyun. Hələlik.